Elə indicə aldığımız bir məlumata görə Dünya Bankı qrupunun açıqladığı Doing Business 2019 hesabatında Azərbaycan 32 pillə irəliyərək 190 ölkə arasında 25-ci yerdə qərarlaşıb. Prezident administrasiyasının təmsilçisi Vüsal Şıxəliyev Azərbaycanda islahatların davam etdiriləcəyini, qanunvericiliyin müasir tələblərə uyğunlaşdırılacağını qeyd edib. Respublika Prezidentinin rəhbərliyi altında həyata keçirilən islahatlar öz növbəsində Doing Business 2019 hesabatında Azərbaycanın ümumi reytingdə yeni rekorda imza atmasına, eləcə də əksər indikatorlar üzrə mövqeyinin daha üst səviyyəyə qaldırılmasına imkan vermişdir. Belə ki, 2018-ci il 31 oktyabr tarixində Dünya Bankı tərəfindən yayımlanan Doing Business 2019 hesabatında Azərbaycan dünyanın 10 ən islahatçı dövlətləri siyahısına daxil edilərək dünyanın ən çox islahat aparan ölkəsi elan olunmuşdur. Yeni hesabatda Azərbaycanın mövqeyi 2017-ci illə müqayisədə 32 pillə irəliləyərək 190 ölkə arasında 25-ci yerdə qərarlaşmış, dünyanın bir çox dövlətlərini geridə qoymaqla Müstəqil Dövlətlər Birliyi ölkələri arasında lider mövqeyə yüksəlmişdir.